Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala imamil mursalin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'du. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. İbn Qudamə rahimehullahın Umdetül Fiqh kitabının qiraətinə davam edirik. Hələ də təharət kitabındayıq. Təharət kitabının sular haqqında bəhs etdiyi bölməsində. Sonra müəllif İbn Qudamə rahimehullah buyurur ki, suyun və ya onun kimi başqa bir şeyin təmizliyində və ya murdarlığında şübhə edərsə, yəqin bildiyi şey üzərə davranmalıdır. Burada müəllif rahimehullah sənə nə demək istəyir? Yəni, məsələn, təmiz bir qab götürürsən və o qabın içərisinə təmiz su doldurursan ki, o qabdan dəstəmaz və yaxud qusul alasan. Qabı qoyduqdan sonra hər hansı bir işinin arxasınca gedirsən, qayıtdıqda isə qabın içərisində peyin qalıqlarını aşkarlayırsan. Lakin o peyin qalıqlarının uzun qulağa mı və yaxud dəvəyə mi ayırt olduğunu ayrıt edə bilmirsən. Belə bir duruma düşdükdə sən nə edirsən? Yəqinliklə əməl edirsən, şəkkə yol vermirsən. Yəni, həmən suyun təmizləyici olduğunu, yəni onunla təharət edəcəyin mümkün olduğunu qərar verirsən. Bu da hansı qaydaya əsaslanaraq biz bunu deyirik? Şəriətin qoyduğu qaydalarından biri odur ki, yəqin olan bir şey şəklə aradan qaldırılmaz. Səndə yəqin olan o idi ki, sən təmiz bir qabın içərisinə təmiz suyu doldurmuşsan. Burada yəqinsən. Şəkkə düşdüyün şey odur ki, həmin suyun içərisindəki qalıqlar uzun qulağın mı peyinin qalıqlarıdır, yoxsa dəvənin mi? Bu şəkdir. Yəqin nədir? Su təmiz idi. Qab da təmiz idi. Ona görə həmin o yəqin bu şəklə aradan qaldırılmaz. Ona görə də həmin vaxt o suyun təmizliyinə hökm verilir və onunla təharət olunması icazə verilir. Bu da hansı qaydadır? Yəqin şəklə aradan qaldırılmaz. Və yəqin şəklə aradan qaldırılmaz, bu qayda şəriətin qaydalarından biridir və Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında baş vermiş bir hadisənin üzərində bina edilmiş bir qaydadır. Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına bir sahabə gəldi ki, ya Rasulullah, mən namaz qıldığım zaman məndən nələrinsə çıxdığını, yəni yeli qəsd edir, məndən nələrinsə çıxdığını hiss edirəm. Rasulullah sallallahu aleyhi və səlləm ona buyurur ki, sən iy və səs eşitmədiyin təqdirdə neynə? Namazı davam et. Və Peyğəmbər sallallahu aleyhi və səlləmə bu sualı verən sahabə nəyi araşdırmaq istəyir? Yəni, məndə belə bir durum baş verdikdə ki, mən yəqin bilirəm ki, gedib dəstəmaz almışam və dəstəmazlı şəkildə namaza durmuşam. Sonradan hiss edirəm ki, nəsə çıxır. Amma o çıxan şey barəsində də nə deyiləm? Yəqin deyiləm. Belə bir halda namazımı səhih saymalıyam, yoxsa yox? Belə bir zamanda o baş verən o hal ki, nəyinsə çıxmağını hiss edirəm, onu etibara almalıyam, yoxsa yox? Sual verən bunu bilmək istəyir. Bu zamanda da Peyğəmbər sallallahu aleyhi ve sellem ona nəyi bildirir? Ortada yəqin bir dəlil olmadığı müddətcə, yəqin bir dəlil nədir? İyin və yox səsin mövcud olması. Yəqin olmadığı bir müddətcə bu şübhə nə etməz? Yəqini aradan qaldırmaz. Yəqin də nədir? Sən dəstəmaz almısan, dəstəmazlı şəkildə də namaza durmusan. Bu hal isə şübhədir. Bu şübhə də nə etməz? Bu şək də nə etməz? Yəqini aradan qaldırmaz. Ona görə də eynən bu halda sən də qarşılaşdıqda nə etmirsən? Yəqini şübhə ilə aradan qaldırmırsan. Sonra müəllif İbn Qudamə rahimehullahu teala buyurur ki, əgər paltarın və ya başqa bir yerin üzərində nəcasətin yeri bilinməzsə, onun təmizləndiyinə əmin olunacaq qədər geniş bir sahə, geniş bir ərazi də nə etməlidir? Yuyulmalıdır. Yəni müəllif rahimehullah demək istəyir ki, məsələn, səndə bir paltar var və yox namaz qıldığın yerdir, səccadədir. Həmin xalçanın və paltarın üzərinə nəzasət düşüb və nəzasətin düşdüyü bilirsən,
lakin düşdüyü yerin dəqiq harada olduğunu təyin eləyə bilmirsən. Bilirsən ki, düşüb. Paltarda məsələn, nəzasətin paltarın ortasından düşdüyünü gördün. Lakin ortasında dəqiq harasına düşdüyü isə sonradan unutdun, bilmirsən harasına düşüb. Həmin zaman nə edirsən? Paltarın ortasını və yaxud daha biraz qıraqlarında, yəni ya sağı ya da solda daha bir geniş ərazidə nə etməlidir? Yuyulmalıdır. Bir köynəyin var. Köynəyin qoluna nəzasət düşdüyünü bilirsən. Lakin hansı qoluna düşdüyündə isə çaşqınlığa düşmüsən. Dəqiq bilmirsən, sağ mı qoluna düşüb, sol mu qoluna düşüb. Həmin halda, belə bir durumda nə edirsən? Köynəyin həm sağ qolunu, həm də sol qolunu yuyursan. Bu məsələ həm namaz qılınan yerə aiddir, həm bədənə aiddir və həm də paltara aiddir. Belə bir durum bu hamısına da aid edilir. Sonra müəllif rahimehullah təala buyurur ki, əgər təmiz su ilə nəzasətli su arasında qarışıqlığa düşərsə və başqa suda tapmazsa, belə halda təyammüm edər və hər iki o suyu da nə edir? Tərk edər. Yəni müəllif rahimehullah demək istəyir ki, sənin qarşında nə var? İki ayrı-ayrı vedrələrdə məsəl üçün su var. Birinin içərisinə uzunqulaq, digərinin içərisinə isə dəvə peyni düşür. Lakin sonradan sular arasında çaşqın qalırsan və hansının nəzasətli və hansının təmiz olduğunu təyin edə bilmirsən. Belə halda müəllif sənə deyir ki, hər iki o suyu da nə edirsən? Tərk edirsən. Heç birindən dəstəmaz almırsan, təyammüm edirsən. Çünki ictihad eləyib o sulardan hər hansısa birindən dəstəmaz alsan, desən ki, mən ehtimal edirəm ki, bu suyun içərisinə, bu vedrədəki suyun içərisinə düşən dəvə peynidir, uzunqulaq peyni deyil, belə olduğu halda nə etmiş olarsan? Birdən nəzasətli su ilə dəstəmaz almış olarsan. Belə bir durumda müəllif rahimehullah nə deyir? Hər iki o suyu da tərk edirsən, başqa bir su da yoxdur ki, onları əvəz edən bir su da yoxdur ki, onlarla təharət edəsən, dəstəmaz alasan. Belə bir durumda hər iki suyu da tərk edirsən, nə edirsən? Təyammüm alırsan. Sonra müəllif deyir ki, əgər təmizləyici su ilə təmiz su arasında qarışıqlığa düşərsə, hər ikisindən bu zaman nə edirsən? Dəstəmaz alasan. Yəni nə demək istəyir müəllif? Həmçinin təmizləyici su ilə təmiz su arasında insan qarışıqlığa düşür. Belə halda hər ikisindən də dəstəmaz alır. Yəni, məsələn, sənin qarşında nə var? 2 vedrə su var. Vedrənin birindəki su quyudan çəkmişsən. Digər vedrədəki su isə dəstəmaz almışsan, toplanıb onun içinə. Və yaxud qüsl almışsan, toplanıb onun içərisinə. Müəllifin rəyinə əsasən, müəllif deyir ki, ya hər ikisindən eyni zamanda və ya hərəsindən ayrı-ayrı dəstəmaz alırsan. Yəni 2 vedrədir. Gəlir yaxınlaşsan vedrələrə, bir dəfə bundan dəstəmaz alırsan, bir dəfə də bundan dəstəmaz alırsan. Dəstəmazın birinin, deyək ki, vedrənin biri quyudan çəkilib, digəri isə su hardan da oradan. Dəstəmaz və qüsul qalığından qalan sudur. Lakin hansı quyudan çəkilib, hansı isə dəstəmaz və quslun artığı olan sudur, bunların arasında çaşqına düşmüsən. Müəllifdir ki, belə bir durumda nə edirsən? Bir dəfə bundan dəstəmaz alırsan, bir dəfə də bundan dəstəmaz alırsan. Və yaxud hər ikisindən də eyni zamanda, yəni bir ovuz bundan götürəndə, bir ovuz da bundan götürürsən. Bir dəfə bundan qolvu yuyanda, bir dəfə də bundan qolvu yuyursan. Müəllif rahimehullah niyə bunu belə söyləyir? Niyə belə deyir? Çünki müəllif rahimehullah o fəqihlərdən, o alimlərdəndir ki, müəllifə görə suyun 3 növü var. Təmiz təmizləyici, təmiz su və nəcasətli su. Müəllif rahimehullaha görə dəstəmazdan artıq qalan, qusuldan artıq qalan su işlənilmiş sudur. İşlənilmiş su özü özlüyündə təmizdir, amma təmizləyici deyildir. Təmizləyici deyildir. Ona görə də müəllif deyir ki, əgər sən təmiz su ilə
təmizləyici su arasında çaşqınlığa düşürsənsə, o zaman hər ikisindən də dəstəmaz al. Hər ikisindən də dəstəmaz alsan, müəllif sənə demək istəyir ki, nəticə etibarı ilə təmiz və təmizləyici sudan dəstəmaz almış olursan. Ona görə müəllif icazəli görmür. İşlənilmiş sudan, özü-özlüyünə təmiz olsa da, işlənilmiş sudan, yəni o su ki, ondan dəstəmaz alınıb, ondan qusl alınıb, yəni dəstəmaz alınıb, dəstəmazdan qalan qalıq toplanıb bir yerə. Qusl alınıb, qusuldan sonra o su toplanıb qalıb bir yerə. O işlənilmiş sudur, müəllifə görə öz-özünə təmiz sudur, lakin onunla təharətdə, yəni dəstəmazda, qusulda istifadə etmək olmaz. Bu cür deyən alimlər kimlərdir? O alimlərdilər ki, onlar suyu 3 qismə bölürlər. Təmiz təmizləyici, təmiz su və nəzasətli su. Lakin bir qism uləmə, fuqaha, fəqihlər isə onlar deyirlər xeyr. Suyun 2 dənə növü var. Təmiz təmizləyici və nəzasətli su. Bu fəqihlərə görə ikinci növ su yoxdur. Yəni özü-özlüyündə təmizdir, amma təmizləyici deyil. Özü-özlüyündə təmizdir, amma təmizləyici deyil. Bu alimlərə görə onlar deyirlər ki, su əgər təmizdirsə, özü-özlüyündə təmizdirsə, deməli eynən də nədir? Təmizləyicidir. Eynən təmizləyici. Ona görə 2 qismə gediblər. Təmiz təmizləyici, nəzasətli. Onlara görə 2 qismdir. Belə deyən alimlərə görə, onlara görə işlənilmiş su dəstəmazdan sonra qalan qalıq, qusuldan sonra qalan qalıq təbii ki, işlənilmiş sudur. Bu 2 qismə, suyun 2 qisminə gedən alimlərə görə işlənilmiş sudan da nədir? Taharətdə, yəni dəstəmazda və qusulda istifadə etmək olar. Çünki onlara görə əgər su təmizsə, deməli o da nədir? Təmizləyicidir. Madam təmizsə, ondan da təmizləyici kimi istifadə etmək olar. Və burada da bir xülasəyə toxunum, o da nədir? Bir nöqtəyə toxunum darısı, o da nədir? Biz dedik ki, hər bölmənin sonunda bölmə ilə əlaqəli test şəklində suallar verəcək və o testin daxilindəki suallar yalnız və yalnız müəllifin rəyləri üzərində təyin edilmiş nələr olacaq? Suallar olacaq. Yəni bizim müəllifə müxaliflik göstərib nəyisə deyiriksə, o sualın tərkibində nə olacaq? Olmayacaq. Yəni, məsələn, əgər suların növləri verilirsə, sular neçə qismdir? Sular neçə qismdir? Məsəl üçün, orada qeyd olunur ki, A bəndi sular 3 qismdir. B bəndi sular 2 qismdir. Məsələn, C bəndi su 1 qismdir. Tamam. Deməli, biz doğru cavab hansıdır? Doğru cavab o bənddir ki, orada suların 3 növ qeyd olunduğu qeyd olunub. Çünki biz dedik ki, suallar tərtib olunur yalnız və yalnız müəllifin rəyləri üzrə. Bunu niyə belə edirik? Bunu belə edirik ki, yekun etibarı ilə bir məzhəbin fiqhini təmsil edən mötəbər bir kitabı bilmiş olasan. Sonra müəllif rahimehullah təala İbn Qudamə rahimehullah buyurur ki, əgər təmiz paltarlar murdar paltarlarla qarışsa və ayrıd etmək mümkün olmasa, o nəcisli paltarların sayı qədər hər paltarda namaz qılar və bir namaz da əlavə edər. Yəni, müəllif rahimehullah burada nə demək istəyir? Misal üçün, səndə 2 dənə paltar var. 2 dənə eyni paltardır. Birinə nəcis düşdüyünü yəqin bilirsən ki, buna nəcasət düşüb. Digər də təbii ki, nədir? Təmizdir. Lakin paltarlar eyni olduğuna görə sən hansına nəcasət düşübsə ayrı edə bilmirsən. İndi namazın da vaxtı gəlib, sən namaz qılmalısan. Məsələn, zöhrün vaxtıdır, namaz qılmalısan. Yəni, çılpaq namaz qılmaq olmaz ki, gələk insan öz övrətini bağlasın ki, namaz qılsın. Müəllif sənə deyir ki, sən belə bir duruma düşəndə nə edirsən? Səndə 2 dənə paltardır. Biri nəcasətlidir, birisi təmizdir. Nəcasətli paltarın sayı qədər namaz qılırsan. Neçə dənə nəcasətli paltarın var? 1 dənə. Ümumən 2 dənədir. Biri nəcasətlidir. Paltarın birini geyinirsən, zöhrü qılırsan. Bu paltarı çıxardırsan, o biri paltarı geyinirsən, ikinci dəfə nə edirsən? Zöhrü qılırsan. Yəni, hər paltarın sayına görə nə edirsən? Həmin namazı qılırsan. Yekun etibarı ilə bu cür etsən, müəllif sənə deyir ki, sən nə edirsən? Təmiz paltarda namaz qılmış olursan. İndi
bu surəti biraz da qəlizləşdirək. Çünki ola bilər ki, kimsə bu hala düşsün. Məsəl üçün, bir insanda onda 4 dənə paltardır. 4 dənə eyni paltardır. O 4-ündən ikisinə nə düşüb? Nəzasət düşüb. İkisi də təmizdir. Eyni olduqlarına görə də paltarlar, bu paltarlar arasında paltarın yiyəsi, məsələn, sən iştibahə düşmüsən, çaşqınlığa düşmüsən, ayırd edə bilmirsən. Bu 2 dənə nəzakətli paltar hansıdır? 2 dənə təmiz paltar hansıdır? Müəllif sənə deyir ki, sən nəcasətli paltarın sayı qədər həmin namazı qılırsan. Bir dənə də əlavə edirsən. Yəni necə olmuş olur? Bir namazı 3 dəfə qılmış olursan. Əgər 4 dənə paltarın varsa. Yəni bir paltarı geyindin, zöhrü qıldın, çıxartdın. O biri paltarı geyinirsən. Zöhrü qıldın, paltarı çıxartdın. Neçə dənə nəzakətli paltarın var idi? 2 dənə. 2 dəfə qılmalısan. 3-cü dəfə çıxardırsan. 3-cü dəfə 3-cü paltarı geyinirsən, namazı 3-cü dəfə əlavə qılırsan. 3-cü dəfə namazı qılmaqla nə olmuş olursan? Təmiz, taharətli paltarla namaz qılma ehtimalı olunur. Ona görə də müəllif rahimehullah deyir ki, əgər təmiz paltarlar murdar paltarlarla qarışsa və ayırd etmək mümkün olmasa, o nəcisli paltarların sayı qədər hər paltarda namaz qılar və bir namaz da əlavə edər. 2 paltar olana da misal çəkdik, 4 paltarı da olana misal çəkdik. Misalı biraz da qəlizləşdirdik ki, hökm daha da aydın olsun və ola bilsin də kimsə bu duruma düşsün, bu miqdarla kifayətlənək. Doğrusunu Allah bilir. Elhamdülillahi Rabbil alemin.